Kuba rayonundan sonuncu filmimizi çekme için kaydarken Kusara'da bir kalkak dedik. Dağıstan serhattinde yerleşmiş Samur çayının kırağında Kusara gittik. Bura Dağıstan torpanlarıdır. Dağıstan'a gözünü diken Hazrakendidir. Hazrakendinde müqəddəs bir məzar və bu müqəddəs məzarın həyətində müqəddəs bir ağac var. Xalqın ziyarətgahıdır. Həzrəkəndi Səfəviyyə xanıdanının cəddi Şeyx Cüneyd Səfəvinin məzarının hürmətinə Həzrə adlanmış. Səfəviyyə xanıdanının mürşidləri, pirləri, şah və sultanları hamısı Ərdəbil şəhərində yerləşmiş Səfəviyyə kompleksində dəfn edilmişlər. Şah İsmail Səfəvi, Sultan Heydərin cəsədi, Şeyx Cəbrəil, Şeyx Səfiyyəddin Ərdəbili və bu kimi Səfəvi xanidanının başçıları və padişahları. Bu kompleksə Şeyx Səfiyyəddin Ərdəbilinin məzarı, o biri şahları və Səfəvi sülaləsini başına yığmışdır. İşte bu Şeyx Səfiyyəddin Ərdəbilinin məzarıdır. Ancaq bu məzardan uzaqda qalmış Şeyx Cüneydin qəbri Qusarda Həzrəkəndindədir. Qusar rayonunun Həzrəkəndində Dağıstan sərhəddinin Samur çayının qırağında yerləşən qiymətli məzarın bir kətibəsi vardır. Kətibə Şah Təhmasb Səfəvinin vasitəsilə yazdırılmış və qazdırılmışdır. Şeyx Cüneydin cəsədinin üzərinə böyük incəsənət əhəmiyyətinə malik olan bir taxta münəbbət sənduqa qoyulmuşdur. Bugün bu sənduqa viran edilsə də öz qiymətini, dəyərini hələ də qoruya bilmişdir. Şeyx Cüneyd Xəlilullah Şirvanşahla müharibədə 1456 miladidə Samur çayının qırağında ağır bir savaşda şəhid olmuşdur. Təəssüflər olsun ki, bunca müqəddəs bir məzarın həyətinə yapışıq bir yaramaz bina qəsdən dikilmişdir. Şeyx Cüneyd Səfəvinin şəhadətindən sonra oğlu Şeyx Heydər onun yolunu izləmiş, Şirvanın fəthi arzusu ilə yaşamışdır. O iki dəfə Şirvana gedib, Şirvandan keçib, Çərkəslərə qarşı qoşun çəkib, onlardan minlərlə əsir tutub Ərdəbilə gətirmişdi. Fərrux Yasar da bu məsələdən razı idi. Sultan Heydər üçüncü dəfə Çərkəslərə hücum bahanəsi ilə Şirvana gedib, Şirvanşah ordusunu məğlub edir, Gülüstan qalasında yerləşir, Şamaxını yandırır. Fərrux Yasar Sultan Yaqubdan kömək istəyir və Yaqub da 4000 əskər göndərir və bu savaşda Şeyx Heydər miladi 1488-ci ilin iyul ayının 9-unda qəhrəmancasına müqavimətdən sonra şəhid olur və Xızı rayonunun Şıxlı kəndi ətrafında
Beşparmak Dağı'nın arkasında gizli olarak bastırılmıştır. Şah İsmail Şirvan'a koşun çekip illerle atasının mezarını aktarır ve çoklu zahmetlerden sonra atasının mezarını bu dağın ortasında tapır ve cesedini Erdebil'e müntegilledir. İndi Sultan Heyder'in cesedi Şah İsmail Sefevi'nin ve Sefeviye Hanedanı'nın mezarı kompleksinde yerleşmiştir. Qusar gezimizde, Qusar rayonunda, Piralı kendinin bir toyunda iştirak edip ağrı acılarımızı bir geder teskin ettik. Sonra başa aşağı yola düşüp Xaçmaz rayonuna geldik. 8. Hicri esrin ariflerinden olan Şeyh Yusuf'un ve onun 4 evladının mezarı Xaçmaz rayonunun Şıxlar kendindedir. Bu kendin adı da Şeyh Yusuf ve Şeyh oğullarının adıyla Şıxlar adlanmıştır. Abbasqulu Ağa Bakıxanovun Gülüstan-ı Erem kitabında yazdığına esasen, Şeyh Yusuf Qarabağdan Qubaya köçmüş ve Seyyid Yahya Baküy'den irşad izni almış. Onun Beyanül Esrar adlı kitabı hele de saxlanılır.
Quba yaxınlığında Pirvahid kəndində bir ziyarətgah vardır. Daha doğrusu bir ziyarətgah deyil, bir çöldür, bir səhradır, bir şəhidgahdır. 66 övliyanın məzarı. 66 övliya Sultan Heydər Səfəvi, Şah İsmailın atası, təşəyyüü, demək Şiəliyi Qafqazdan nəşr etmək üçün bu məntəqələrə hücum çəkmiş Şirvanşahlarla müharibədə onun ordusundan 66 qızılbaş şəhid edilmişdir. Amma onun armanlarının təsir bıraxmasının dəlili elə bugünə qədər bu şəhidgahın 66 övliyaya məşhur olması və xalqın ziyarətgahı olmasıdır. Bu qəbir daşları qızılbaşların papağının simvolik olaraq rəmzidir. Bu papaqlar 66 övliyanın qəbir daşlarının başında qazılmışdır. Pirvahidin özünün də məzarı burdadır. Kətibəsində yazılmışdır. Şeyx Səfi İbni, Şeyx Məhəmməd İbni Pirvahid 1054 Hicri. Bir türkçə beytdə bu məzar da vardır. Bir cəvani nazəninin məskənidir bu məzar. Eyləmiş nazik tənin xaki ilə yeksan ruzikar. Quba rayonunda Ağbil qəbristanında Şeyx Məzidin məzarı yerləşmişdir. Bu məzarın kətibəsində ərəbcə yazılmışdır. Bu bina Sultan oğlu Sultan, Sultan Xəlilullahın zamanında Şeyx Məzid ibn-i Sufi Rəfiyiddinin qəbri üstə tikilmişdir. Və bu məzar 8-ci əsrə aiddir. Burada həmçinin Şeyx Bayəziddinin də məzarı vardır. Qartalların qanadıyla bizdə 56 kilometrlik Şirvan səddinin qalalarından biri olan Çıraq qalaya gəldik. Qartallar oylağı olan Çıraq qala məntəqənin gözətçi qülləsi kimi əsirlərlə ayaq üstə qalmışdır. Çıraq qalanın düz döşündə isti su və bir xəstəliklər sanatoriyası vardır.
Bakü'ye dayılış yolunda ve Azerbaycan seferimizin sonuncu verilişinin filmini çektiğimiz esnasında Deveçi rayonundan geçirdik. Deveçi rayonunda bütün dini destanlarda ve dini mifologiyada Musa Kayası deyilen kayanın coğrafi alemleri, o cümleden Mikdesi, Ehsenü Tegasim'de ve son tarihçilerimizden Abbas Kulağı Baçhanov'da göstermiştir. Demek Deveçi rayonunda yerleşmiştir Musa Kayası. Kur'an-ı Kerim'in Kehf suresinin 92. ayesinde deyilen kaya işte bu kayadır. Hazırda bu kayaya yerli ahali Hıdır Zinde yani Hızır Peygamber adı vermiştir. Bununla da bizim Azerbaycan seferimiz sona çattı. Azizim Şirvan güzel, mil güzel, Muğan güzel. Azizim Şirvan güzel, mil güzel, Muğan güzel. Bu güzel vatanımda güzeldir her yan güzel. Güzeldir her yan güzel. Bu güzel vatanımda güzeldir her yan güzel. Güzeldir her yan güzel. Dağların darı güzel. Dağların barı güzel. Çayın narı güzel, bu balığın.